Azərbaycan nə qədər gözəl günlər, nə qədər gözəl bayramlar yaşasa da, millətimiz nə qədər əylənsə də, bu torpağın uğrunda canından keçən öz həyatını fəda etmiş insanları unutmaq olmaz. Çünki onların hesabına bizlər bugün rahat həyat sürürük və mən istəyirəm Afrin şəhidlərini riyal edeyim və Afrin şəhidlərinin əmməsini sizlərə təqdim edeyim. Uşaqlar əylənirlər, onlara güzəşt var, amma böyüklərdən bir xahiş edirəm. Azərbaycanı bir ürəkdən almışdı ya. Ürəkdən. Eşk olsun. Təşəkkür edirəm. Hər birinizə diqqətinizi verin. Çox sağ olun.